Bədəndə aktiv buradakı olan meridian kanallarını açır, hansı ki bu plasmak disklər sayəsində meridian kanallarını açaraq qan dövranınızı yaxşılaşdırır. Məsəl üçün aşağı ətraflarını tutaraq düz yuxarı ətrafları qan dövranını artırır. Bədəninizdə hər hansı bir qanda qatlaşma varsa, xolesterin yüksəkliyi varsa, damar kirəcləşməsi varsa, təzyiqi varsa, sinirlə bağlı problemi olan insanlar varsa, bu aparatdan istifadə edərək fəaliyyətinizi yaxşılaşdıra bilərsiniz. Əlavə olaraq da ki, Təzyiqə, bəli, necə xeyir bəli, eləyir? təzyiqdir, Təzyiqə, şəkər ondan problemi olan insanlar, çünki şəkər qan problemi olan dövranı. insanlarda qan biraz zəif işləyir, zəif dövr eləyir və aşağı bəli, laxtalama çox olur və birbaşa olaraq laxtalama harda biruzə verir? Ayaq baş barmaqlarında. Orada barmaqda göyərtilər olur, şiş olur, ayaq üstü şişmiş formada olur və müəyyən zamandan sonra amputasiyalı vəziyyəti gətirib Bir çıxartmış olur. saat edənə verir, Bəli. təzyiq hesab edirəm, olsun, təzyiq normal. Və bunu istifadə edərək bu bütün ayaq əzələlərini tutmuş, yuxarı ətraflara kimi qan doluğunu artırmış olur. Ki hansı ki sizin bədəninizdə bu qan doluğu artdığına görə həmin təzyiqin, şəkərin verdiyi təzadlar minimuma enmiş olur. Qiymətlə bağlı suallarınızı nömrəni WhatsApp-dan yazın, zəhmət olmasa. Bəli, göndərilmə, çatdırılma, hamısı bütün xidmətlərimiz mövcuddur. İstər rayon, istər Bakı tərəfi ərazilərə birbaşa olaraq gətiririk, qapınıza təhvil veririk. Orada yoxlayırsınız, əgər özünüz gələ bilmirsinizsə, yoxlayırsınız, təhvil veririk, ödənişi də yerindəcə eləyə bilərsiniz. Yəni bütün xidmətlər mövcuddur. WhatsApp-a yazsın. Yazırsa cavablandıracağam inşallah, köməyi göstərəcəm. Ümumi suallarım olacaq sizə, danışıb köməyi göstərəcəm. Bu birinci rejimdə hal-hazırda dostlar. Bunu mən qoyuram ikinci rejimə. Görürsünüz, ikinci rejimdə biraz da saat sürətlidir. İlkin başlananlar üçün yüngül rejimdə istifadə olunur və vibrasiya sayəsində qeyd etdiyim kimi bədən və qan dövranının bədəndə stimulyasiya eləyərək bədən uyğunlaşır birinci kodda. İkinci kodda isə bu formada icra olunur. Artıq biraz da daha sürətli formada təzyiq olunur. Təsəvvür görün ki, burada gör, saatın belə səsi gəlir. O vibrasiyanın gücünün sayəsində. Yəni rahatlıqla, belə deyim, həmin pulu Baxırsınız, verir, baxarıq da.